Yeni Azərbaycan Partiyası Yap Gəncə Şəhər Təşkilatında İlham Əliyev, Davamlı İnkişaf Modelinin müəllifi mövzusunda konferans keçirilib. Konferansda Gəncə Şəhər İcra Hakimiyyəti Başçısının müavini Adil Tağıyev, Milli Məclisin deputatı Yap İdarə Heyətinin üzvü Pərvin Kərimzadə, idarə müəssisə və təşkilat rəhbərləri, partiya fəalları iştirak ediblər. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayan konferansda vətən uğrunda canından keçmiş şəhidlərimizin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Yeni Azərbaycan Partiyasının sifarişi ilə Səs TV tərəfindən hazırlanmış 44 günlük Zəfər Sərnaməsi sənədli filmi nümayiş etdirilib. Konferansın moderatoru, YAP Gəncə Şəhər Təşkilatının aparat rəhbəri Orxan Əhmədov, ölkə prezidenti İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində qazanılan böyük qələbə, şanlı zəfər, Azərbaycan tarixinin ən möhtəşəm səhifələrindən biri olduğunu, dünya hərb sərnaməsində dərin iz qoyduğunu qeyd edib. Orxan Əhmədov bildirib ki, Azərbaycanın qazandığı bu hərbi nailiyyət Cənubi Qafqazda sülhün və təhlükəsizliyin təmin edilməsi, bölgənin inkişafı üçün həlledici amilə çevrildi. Gəncə Şəhər İcra Hakimiyyəti Başçısının müavini Adil Tağıyev çıxışında vurğulayıb ki, Ulu Öndər Heydər Əliyevin "Mən ona özüm qədər inanıram" sözlərini əməli işləri ilə təsdiq edən Prezident İlham Əliyev Azərbaycanda yeni dövrün, yeni eranın başlanğıcının əsasını qoyub. Aparılan uğurlu siyasət nəticəsində Azərbaycanda sosial-iqtisadi vəziyyət yaxşılaşıb. Multikultural ənənələrə və milli mənəvi dəyərlərə söykənən cəmiyyətin formalaşması təmin edilib. Milli Məclisin deputatı YAP İdarə Heyətinin üzvü Pərvin Kərimzadə bildirib ki, Azərbaycan xalqı ətrafında sıx birləşdiyi, sonsuz etimad, inam, dəstək nümayiş etdirdiyi Prezident İlham Əliyevi vətənpərvərlik, qətiyyət, əzm, prinsipiallıq və dönməzlik rəmzi kimi görür. Məhz Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda güclü və dayanıqlı iqtisadiyyat uğurla yaradılıb. Ölkənin artan imkanları insan kapitalının formalaşmasına, əhalinin sosial rifahının daha da yüksəlməsinə yönəlib. Azərbaycan 44 günlük müharibədən qalib ölkə olaraq çıxdı. Və baxmayaraq ki, hər bir müharibə istənilən xalq üçün sarsıntıdır, istər qalib olsun, istər məğlub olan dövlət alsın, Azərbaycan müharibədən çıxdıqdan dərhal sonra işğaldan azad olunmuş ərazilərdə geniş quruculuq və abadlıq işlərinə başladı. Bir tərəfdən pandemiya mübarizə aparan ölkə, digər tərəfdən müharibədə iştirak etmiş bir ölkə bu müharibədən sonra irəli baxmağı bacardı və cəmi 8 ay ərzində beynəlxalq hava limanı istifadəyə verildi. Qarabağda ağıllı kənd və ağıllı şəhər layihələrinin icrasına başlanıldı. Bütün bundan əvvəl öncə olan 70-80-ci illərdə Ulu Öndərin zamanında olan beynəlxalq mədəni tədbirlər ənənəsi davam etdirildi. Hər birimizin, bütün azərbaycanlıların ruhunun paytaxtı olan Şuşa şəhərində Vaqif günləri bərpa olundu, Xarı Bülbül festivalı keçirildi. Bütün bunlar nədən xəbər verir? Bütün bunlar ondan xəbər verir ki, Azərbaycan güclü dövlətdir, Azərbaycan regionun lider dövlətidir. Azərbaycan müharibədə qələbə çalmaqla təkcə özünün torpaqlarını işğaldan azad etmədi. Eyni zamanda regionda sülhün və təhlükəsizliyinin qarantı olduğunu bir daha göstərdi. Azərbaycan yaşadığımız regionu faşist ideologiyası ilə idarə olan bir dövlətdən xilas etdi ki, hansı ki bu bütün regiona bir təhlükə idi.